28 may 2024-cü il. 30 il işğal altında qalan Qazaxın kəndləri. Artıq onlar da azaddır. Bir neçə gün öncə burada üç rəngli bayrağımız dalğalanıb. O əlamətlər hadisənin ilk görüntülərini təqdim edən əməkdaşlarımız indi azadlığına qovuşan kəndlərdən görüntülər paylaşır. İşğal dövründə erməni talanına və vandalizminə məruz qalan kəndlərdə salamat tikili qalmayıb. Görüntülərdə siz azad edilən Qızıl Hacılı kəndini izləyirsiniz. Hazırda isə Baganis ayrım kəndində olan əməkdaşımız Ruslan Əhmədov kənddən ən son məlumatları çatdıracaq. İşğaldan azad olunan Baganis ayrım kəndinin ərazisindəyik. Bu ərazidən 24 may tarixində Baganis ayrım kəndinin sərhəd xətlərinin mühafizəsinin artıq Dövlət Sərhəd Xidmətinin nəzarətinə keçməsi barədə məruzə yayıldı. Biz dayandığımız bu ərazidən artıq bizim digər kəndlərimiz eyni zamanda erməni kəndləri də görünür və buradan Dövlət Sərhəd Xidmətinin əməkdaşları sərhədin mühafizəsini təmin edirlər.